Təbii ki, ötən oyundakı qələbədən sonra, bayaq da qeyd elədim, o azarkeşlər ancaq Sumqayıtdan qələbə gözləyirdilər. Qələbə qazanılsaydı, bir həftədə rahat nəfəs ala bilərdilər. Yəni, artıq 37 xalla rahat nəfəs ala bilərdilər ən azı bir həftə. Mən düşünürəm ki, bu maçın heç-heçə başa çatmasının əsas səbəbi rəqiblərin ehtiyatlı oynaması idi. Yəni, daha çox məğlub olmamasını düşünürdü hər iki komanda. Düzdür, oyunu sonları Turan üstünlüyü ilə keçdi və bu da onunla əlaqədar idi ki, Sumqayıt komandası bərpa olunmamışdı. Zirə ilə oyundan sonra Sumqayıt bərpa olunmamışdı. Yorğunluq aşıq-aşkar özünü göstərirdi, xüsusən də oyunu sonunda. Komanda məğlub olmaması üçün çox çalışdı və buna nail oldu. Və bu da həmişə deyirik, o ehtiyat oturacağın çox qısa olmasıdır. Mən düşünürəm ki, onunla əlaqədərdir. Yəni, 13-15 nəfərlə Samir Abbasov komandanı bu turnir cədvəlində ikinci pillədə saxlayırsa, ona ancaq alqış düşür. Əslində, hər iki komanda haqqında anar danışıb, amma qısaca olaraq bu oyuna mənə görə ki, toxunmaq olur. Oyun haqqında mən dedi əslində, yəni, belə deyim, o qədər baxımlı bir oyun olmadı. Ola bir havanın da təsiri oldu. Azarkeş məsələsində bağlı fikrimi bildirim. Yəni, nədəsə bu məsələ çox müzakirə olundu. Yəni, sanki bizim bütün çempionat oyunlarında, bütün oyunlarda tribunlar dolu bir dənə bu oyunda. Yəni, bu 1500, sən qeyd edin, rəsmi protokolda 1480 nəfər. Mən deyən daha çox idi Azarkeş sayı, çünki mən orada olduğuma görə deyəm. 2000-dən artıq vardı. Ola bilər ki, sırf protokolda bilet satışına görə olan. Bilet satışına görə. Nəzərdə alıb. Yəni, digər oyunlara baxın, siz heç ümumiyyətlə Neftçinin sabahın oyunlarına baxın, 1000 nəfər adam yox idi. Yəni, düzdür, futbol şəhəridir, amma yəni burada hər dəfə bu mini stadion varsa, 9000 mini stadion hər dəfə dolacaq deyə bir şey yoxdur. Oyuna fərq var, rəqibdən rəqibə fərq var. Yəni, mən bağlayaram sadəcə, həmin gün hava həqiqətən çox soyuq, təbii ki, soyuq idi. Rəqib faktoru var, təbii ki, açılış oyunu, Neftçi gəlir, yəni bunlar hava çox yaxşı idi. Bunların təsiri var, yəni mən düşünürəm ki, yəni bu yəni Sumqayıt azca heç problem olmayacaq. Mən yenə də fikrimi demişəm, yəni növbəti turlarda da yəni biz görəcəyik ki, bu stadionda ən azı normal 4-5 min, 6 min azca keç gələcək. Sadəcə yəni, bir də oyunun günorta saatına təyin olunması, etiraf edir ki, bu da əksər insanlar var ki, görsən bazar günü olsa da, yəni özəl sektorda çalışırlar, yəni günorta vaxtı çıxa bilmirlər. Yəni, yəni ki, bundan sonraki oyunlarda əgər işıqlandırma ilə bağlı problem yoxdursa, yəni PFL oyunları axşam saatlarına salsa, yəni bu da azca keç yəni təsir olacaq azca keç amillə. Və oyuna gəlincə də deyirəm, əsas olan məğlub olmamaq idi hər iki komanda üçün. Sumqayıt bildi ki, Neftçidən 4 xal öndə idi bu oyuna qədər. Bu oyunda ən azı bir xal qazansaydı, yəni ikinci pilləni qoruyurdu. Və ona görə vacib olan bir xalı götürdü. Turan Tovuz da səfərə gəlirdi, ikinci pillədə olan bir komanda ilə səfərdə oynurdu. Və onlar üçün bir xal qənimət idi. Ona görə düşünürəm ki, komandalar sanki qol vurmadığını çox cəhd eləmədilər. Yəni, görən də bu idi ki, yəni, o qədər baxımlı, bol qollu bir bol qol epizodlarına zəngin bir oyun olmadı. Yalnız ilk sərə Turanın bir qol oldu. Yəni, o da oyuna kənara vəziyyət. Yəni, epizoda da baxdıq. Aşqa oyuna kənara vəziyyət. Yəni, qol sahibindən. Belə düşünürüm. Amma artıq yəni, növbəti turlarda təbii ki, artıq bir oyun, iki oyun bəli, bir xaldan gök qutara bilərsən. Amma Avrokuboka çıxmaq istəyirsənsə, baxmayaraq ki, Turan Tovuz belə bir iddiası yoxdur. Yəni, o rəsmən demirlər. Amma Sumqayıtın belə bir iddiası var. Keçən mövsümdən açıqlamışdılar. Yəni, Avrozonaya düşmək istəyirsənsə, təbii ki, qələbə qazanmaq lazımdır. İndi Sumqayıtı Qarabağla ağır bir səhər oyunu gözləyir. İkinci yer əldən verə bilər. Bəli, verə bilər. Çünki əksəriyyət etiraf edir. Favorit Qarabağdır. Yəni, amma indi ola bilər ki, yəni nəsə oyunun gedişindən, bilmiyorum. Yəni, çətin məsələ açıq demək. Çünki Sumqayıt bu mövsüm Qarabağa qarşı keçirdiyi oyunları demək olar ki, heç ortaya qoyar bilmiyorum. Böyük hesabla məğlub olub. Yəni, ona görə də bu dəfə bir məmiyyət olacaq. Xaqan Əm sözünə qoyub, ikinci plan əldən verə bilər. Amma növbəti oyunlar artıq kəpəzi qəbul edəcək, sonra digər rəqiblər. Məncə, Sumqayıt Avrozonaya düşmək istəyirsə, yəni, ən az evdə keçirdiyi oyunlarda yəni maksimum nəticə qazanmalı. Səfərdə ola bilər, məğlub ola bilərsən, xarit edə bilərsən. Evdə maksimum nəticə qazanmalısan. Yenə Azarkeş dəstəyi də olacaq, artıq havalar içinişir. Yəni, mənə görə Sumqayıt ilk növbədə ev oyunlarında maksimum nəticəyə çıxmalıdır. Yəni, Avrokuboka düşmək istəyirsə. Turan Tovuz da yəni, hədəf bu deyil, amma iştatçı altında olur. Bəyə qarad naxtısına bağlı dediyim fikirlə də qayıdam ki, yəni, əgər komanda bazarda qədər yuxarılara şans qazanacaqsa, yəni, məsələn, bu tur Neftçinin oyunlarla düşünürəm, Turan Tovuz da çox, belə deyək, maraqlı oyun olacaq, böyük acətəz olacaq. Baxmaraq ki, bu həftə Qəbələn oyunları həftə heç oldu. Yəni, o qədər çox azarkeş gəlməmişdi, amma Neftçinin oyunda yəni, Tovuzda da yəni, əzəli rəqiblər. Gözləyirəm, əzəli rəqiblərdir. Yəni, çox maraqlı bir oyundur. Yəni belə, yenə deyim, təkrarlamaq istəmirəm. 2 ilə 8-ci yer arasında bütün komandaların şansı var. Amma Avrokubokara çıxmaq istəyir, amma hansı bəli. Daha hazırdır, hansı bunu da müzakirə etmək çətindir. İstəməsində belə turun cədvəli. İşlərdə, bəli. İstər-istəməz, yəni Mart, aprel aylarında turun cədvəli, yəni sövq edir hamısın ki, yəni oynayasın, hamısının şansı var.